Salam hörmətli tamaşaçılar. Sizləri xoş gördük. Hər çərşənbə axşamı olduğu kimi bugün də Bioloji Təbabət Klinikası sizinlədir. Dokuzuncu ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təhsildən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurt eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qangrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Qonağımız uşaq nevroloqu Təranə xanım Həşimovadır. Mövzumuz uşaqlarda nevroloji problemlərdir. Həkimimizi salamlayıram. Hoş gördük Təranə xanım. Təşəkkür edirəm, sağ olun. Mövzu nə əlaqədar məlumat verərdiniz tamaşaçılarımıza? İlk öncə mən də salamlayıram hamını və bütün ailələrdə sağlam evladın dünyaya gəlməsi arzusuyla arzu edirəm ki, bütün uşaqlarımız sağlam və xoşbəxt böyüsünlər. Əlbəttə, bu istisna hallar deyil ki, yəni həqiqətən də bir çox ailələrdə nevroloji problemi olan uşaqlar dünyaya gəlir. İlk öncə valideynlər çox buna diqqət yetirməlidirlər. Xüsusən uşaq artıq körpə aylarından etibarən bu problemlər öz təməlini qoyur və böyüdükcə bu problemlər böyüyür. Əgər valideyn buna daha dəqiq diqqət yetirməzsə, bu problem daha ağırlaşmalarla nəticələnir. Təbii ki, əgər valideyn daha diqqətlidirsə, ilk öncə uşağın yuxusuna nəzər yetirməlidir. Uşağın yuxusu normal halda, yəni ilk aylarında uzun müddətli olur. Əgər uşağın yuxusu çox qısa müddətlidirsə və yaxud da gecələr çox narahat olursa, xüsusən qidalanan zaman uşaqlarda dərinin dəyişməsi halları yaranırsa, yəni uşaqlar göyərir, çənəsinin əsməsi, ətrafların əsməsi, bütün bu hallar valideyndə bir qədər narahatçılıq oyatmalıdır. Sonra əsasən valideynlər fikir verməlidirlər uşağın üzünə, yəni üzündə olan simmetriyaya. Bəzən uşaqların deyək ki, gözlərində, burun üçbucağında, burun deməli büküşlərində, ümumiyyətlə üz quruluşunda bəzən asimmetrik hallar, yəni bir qədər bir-birindən fərqlilik və yaxud da deməli göz qapaqlarının sallanması kimi hallara rast gəlinir və bütün bunlar hər hansı bir ağır travmanın nəticəsi kimi qiymətləndirilir. Bundan əlavə valideyn baxmalıdır uşağın rənginə. Rənginin avazmış olması, rəngin bir qədər sarı olması. Biz bilirik ki, yeni doğmuş uşaqlarda bəzən fizioloji sarılıq olur. Lakin doğum evindəykən bu fizioloji sarılıq 3-4 gün ərzində tamamilə keçib getməlidir. Əks təqdirdə, əgər bu fizioloji sarılıq uzun müddət çəkirsə, bu qanda bilirubinin çoxalmasına və bilirubinin çoxalması ilə yanaşı toksiki təsirindən beyində müxtəlif deməli toksiki təsir etməklə beyinə müxtəlif ağır nevroloji xəstəliyin təməlini, uşaq serebral iflici kimi ağır bir xəstəliyin təməlini qoya bilər. Valideyn fikir verməlidir uşağın hərəkətlərinə, hərəkətlərin simmetrik olmasına, xüsusən yuxarı və aşağı ətrafların hərəkətlərinə. Bəzən uşaqlar da anadan gəlmə, hər hansı bir sinirin zədələnməsi nəticəsində müxtəlif deyək ki, yuxarı ətrafın və yaxud da aşağı ətraflarda hərəkətlərin məhdudluğu yaranır və yaxud da ana özü buna etiraf edir ki, deyək ki, uşaq hərəkət edən zaman, ağlayan zaman bir qolunu tamamilə tərpətmir və yaxud da əksinə uşaqlarda həddindən artıq hərəkətlilik yaranır. Və bütün bu hallar gələcəkdə deməli nevroloji bir ağır xəstəliyin bünövrəsini qoymuş olur. Ümumiyyətlə bu uşaqlar, yeni doğulmuş uşaqlar nə qədər bir yuxu barədə siz dediniz, nə qədər yatmalıdır onlar? Sutka ərzində onların yuxusu nə qədər olmalıdır? Ümumiyyətlə uşaqların ilk əvvəl yuxuları uzun müddətli olur. Yəni 17-18 saat uşaqların, yeni doğulmuş uşaqların yuxusu bu vaxt zamanında, yəni
çəkir. Norma hesab olunur. Norma hesab olunur, bəli. Bəzən deməli müəyyən nevroloji əlamətlərin nəticəsində deyək ki, əgər uşaq hər hansı bir xəstəliklə artıq hamilə zamanı, hamiləlik zamanı ana artıq özü haqqında məlumatı verir, yəni hər hansı bir viruslu infeksiyalarla və yaxud da hamiləlik dövründə keçirdiyi xəstəliklərin fonunda deyək ki, doğuşu ağır keçmişdir və yaxud da doğuş zamanı uşağın aldığı travmadan asılı olaraq uşağın rejimi demək olar ki, pozulur. Həm qidalanmasında bu özünü bir üzə verir, eyni zamanda uşağın yuxusunda bir üzə verir. Gələcəkdə fiziki inkişafında, xüsusən çəkinin artırılmasında, boy artımında, ümumiyyətlə fiziki halında bu özünü mütləq bir üzə verir. Belə uşaqlar demək olar ki, çəkisini tam toparlaya bilmirlər. Yəni, təbiidir ki, əgər uşaqda hər hansı bir nevroloji əlamət vardırsa, bu uşaqlar qidalardan imtina edirlər. Yəni, qidadan imtina edən uşağın çəkisinin azalması bu, yəni, labid haldır. Və eyni zamanda uşağın hərəkətlərində olan, yəni çox hiperaktivlik, yəni çox hərəkətli olması, tremorların olması, yəni əsmələrin olması, bəzi uşaqlarda göz almalarının titrəməsi, buna valideynlər çox diqqət yetirməlidirlər. Düzdür, ilk 3 aylarında uşaqların baxışında bir qədər çəplik görünə bilər. Bu norma sayılır əslində, amma bir zaman vaxt keçdikcə, uşaq böyüdükcə daha diqqətli olmalı. Əgər bu çəplik həqiqətən də uzun müddətli çəkərsə, yəni 3-4 aydan sonra bu uzun müddət çəkərsə, artıq valideyn uşağı nevroloqa göstərməli və eyni zamanda nevroloq tərəfindən ətraflı şəkildə bu uşaq müayinə olunmalıdır. Xüsusən uşaqların baxışına diqqət yetirmək lazımdır. Yəni, nevroloq uşağı yoxladıqda, artıq biz uşağı müayinə edərkən, uşağın göz almalarının tam həcmdə olub-olmamasına fikir veririk. Sonra göz qapaqlarına fikir veririk. Yəni, uşağın göz qapağında hər hansı bir yəni, asimetriya vardır və yaxud da yoxdur. Bu, anadan gəlmə uşaqlarda ptoz deyilən bir əlamət vardır ki, hansı ki, bu da ağır deməli, zədə nəticəsində yarana bilər. Və eyni zamanda çəpliyin formasına, yəni hansı deməli, formada bu çəplik özünü bir üzə verir. Çəplik əsasən uşaqlarda, bir qədər böyük yaşlı uşaqlarda daha çox qabarıq şəkildə bir üzə verirlər. Bu da ola bilər ki, ümumiyyətlə uşağın 3-4 yaşa qədər olan uşaqlar da binokulyar görmə formalaşmağa başlayır. Əgər bu uşaqlar öz diqqətlərini hər hansı bir konstruktorlara, oyuncaqlara, hər hansı bir şəkillərə yönəldirlərsə və bu zaman uşaq öz görməsindən daha çox istifadə etmiş olur və bu zaman çəplik daha qabarıq şəkildə bir üzə verə bilər. Çəplik olur horizontal və deməli vertikal tipdə. Horizontal tipdə olduqda çəplik bu zaman uşağın göz almaları ya deməli xaricə doğru çəpləşmiş olur və yaxud da daxilə doğru çəpləşmiş olur. Vertikal tipdə yuxarı və aşağı istiqamətdə çəpliklər nəzərət olur. Və eyni zamanda monokulyar çəplik ola bilər, yəni ancaq bir gözdə olan çəplik və bu çəplik zamanı valideyn onu ola bilər ki bir o qədər də əhəmiyyət verməsin. Lakin bu çəplik ən təhlükəli çəplik sayılır. Bəzən olur alternə edici çəplik. Alternə edici çəplik zamanı hər iki gözdə çəplik yaranır və bu zaman uşağın ya sağ, ya sol gözündə çəpliyin bir qədər bir-birini yer dəyişməsi kimi, yəni özünü bir üzə verir. Təbii ki, bu zaman valideyn mütləq uşaq nevroloquna, bəzən valideynlər uşaq göz həkimlərinə müraciət edirlər. Bu da doğru seçimdir. Lakin göz həkimləri də yenidən uşağı nevroloqa deməli, konsultasiya etməklə və yaxud da əgər nevroloqa müraciət edibsə, mütləq şəkildə bu uşaq göz həkimi tərəfindən ətraflı müayinə olunmalıdır. Və son qərar uşağın görməsi, görmə sahəsi yoxlanıldıqdan sonra artıq bu uşağın gözündə olan çəpliyin anadan gəlmə və yaxud da irsi qazanılmış olduğu artıq aşkarlanır və o istiqamətdə müalicə tədbirləri görülür. Hansı uşaqlar ümumiyyətlə risk qrupuna aiddir bu nevroloji xəstəliklərin nəzərdə tutulanda? Siz körpə uşaqlar barədə dediniz, indi məktəb yaşında uşaqlar barədə demək olar. Ümumilikdə götürdükdə. Ümumiyyətlə, risk qrupuna aid olan uşaqlar istər somatik xəstəliklər olsun, istər nevroloji xəstəliklər olsun, bu ilk öncə asılıdır valideynlərin sağlamlıq durumundan. Əgər ana hər hansı bir zərərli vərdişlərdən istifadə edirsə və yaxud da nəsildə ailədə hər hansı bir irsi xəstəliklər vardırsa, bütün belə uşaqlar risk qrupuna aiddir. Ümumiyyətlə, uşaqların sağlamlığı ilk öncə ananın sağlamlığı ilə onun hamiləlik dövrdə keçirdiyi xəstəliklər sıx əlaqəsi var. Bəli. Məsələn, elə vaxt olur ki, uşaqlar anadan olur, xəstə uşaqlar olur və anamnestik soruşanda görürsən, hamiləlik vaxtı ananın zərərli vərdişləri olur və yaxud da ana müəyyən xəstəlikləri keçirir. Bu baxımdan, siz belə
anamnestik olarak soruşanda bunlara dikkat getirirsiniz mi? Buna mütləq dikkat getirilməlidir. Çünkü bir ilk önce uşağı müalicə etməmişdən əvvəl biz müayinə planı hazırlayırıq. Bu müayinə planlarının içerisinde en önde duran deməli anamnestdir. İlk önce hamiləliyin gedişi çok vacib faktorlardan biridir. Eğer ana her hansı bir xəstəliyi keçirmişdirsə hamiləlik zamanı, deyək ki, her hansı bir stres faktoru ilə üz-üzə qalmışdırsa və yaxud da ailədə artık tekrarlanan hamiləlikdir, ailədə artık bir, deyək ki, uşaq xəstə, nevroloji uşaq artık vardır və ikinci uşağı dünyaya gətirmək təbii ki, bu ana için risk faktoru da risklidir və elə analar daha diqqətli olmalıdırlar. Çünki bəzən ailələrdə irsi xəstəliklər olur, amma valideyn bunu bilmir. Bəzi analar görürsünüz ki, bunu gizlədirlər, yəni həkimdən, amma düşünürəm ki, geniş anamnest topladıqda, bir qədər dərinə getdikdə, bunları aşkarladıqda həkim üçün də rahat olur onun həm müalicəsini aparmaq, həm reabilitasiya tədbirlərini və eyni zamanda biz bəzi analara hətta hamiləliyin dayandırılmasını belə tövsiyə edirik. Bəzən ana gəlir deyək ki, bir yaşında xəstə uşaqdır, nevroloji müayinə gətirib, uşaqda hər hansı bir nevroloji problemi vardır. Bu, təbii ki, ana yenə də sağlam evlad istəyir. Lakin sağlam evlad üçün bu ana hazırdır, hazır deyil. İlk öncə biz həkimlər, yəni həm nevroloqlar, ginekoloqlar tərəfindən belə analara tövsiyələr verilir və hamiləliyin gedişi haqqında ümumiyyətlə planlı şəkildə bu uşağı dünyaya gətirməkdən ötürü valideynə təbii ki, tövsiyələr verilir və müalicə tədbirləri görülür ki, növbəti gələn, yəni dünyaya gələn körpə artıq xəstə doğulmasın. Bax, ümumiyyətlə uşaq serebral iflici çox geniş yayılıb, demək olar ki, təsadüf olur. Bəli. Birinci növbədə bu, siz bir nevroloq kimi bunu neyinə əlaqələndirərdiniz? Çünki bu uşaq serebral iflici təkcə ailənin problemi deyil, bu həm də sosial problemdir, bəli, cəmiyyət üçün böyük bir problemdir. Həm də ümumilikdə götürdükdə bu valideynlər üçün bir psixoloji travmadır. Bax, bu barədə siz nə deyə bilərdiniz və belə uşaqların deməli xəstə doğulmaması üçün nə nevroloq kimi sizin məsləhətiniz nə ola bilərdi məsələn anaları? Təkcə o demək deyil ki, bu anadan gəlmə xəstəlikdir. Mən dedim, əgər ana hamiləlik dövründə müəyyən bir infeksiya yoluxursa, travma alırsa, yəni döl daxil, bətin daxilində döl zədələnirsə, doğulursa, həmin doğulmuş uşaq da serebral iflic kimi doğulur. Yəni bunun da formaları var. Bəli. Bu barədə ümumiyyətlə uşaqlarda uşaq serebral iflici diaqnozunu qoymaq həm həkimlər üçün ağırdır, həm də bu valideyn üçün sanki bir ittiham kimi səslənir. Bilirsiniz, müəyyən xəstəliklər vardır ki, hansı ki bunu ilk aylarında bu öz əlamətlərini göstərir. Xüsusən uşağın piramid sistemi, yəni hərəki funksiyaları. Yəni mən ona görə valideynlərə birbaşa üzümü çevirib demək istəyirəm ki, hər bir valideyn əgər uşağın körpə ikən artıq 2-3 ayında hər hansı bir hərəkətlərində bir məhdudiyyət mi deyim, bir çox hərəkətlilik və yaxud da əksinə əzələ tonusunun, yəni zəif olması, tam uşaq süst vəziyyətdədirsə, ilk öncə təcili olaraq nevroloqlara müraciət etməlidirlər ki, müalicə tədbirləri görülsün vaxtında və zamanında müəyyən qədər, yəni biz daha ağır ağırlaşmaların qarşısını ala bilək. Uşaq serebral iflici xəstəliyi, uşaq nevroloji xəstəlikləri arasında ən ağır xəstəlik sayılır. Bu xəstəliyin bir çox formaları vardır. Birinci növbədə uşaqlarda hərəki funksiyalar pozulur və bu zaman uşaqlar böyüdükcə artıq, deyək ki, normal halda uşaq 6 ayında deyək ki, oturmalıdır, 9 ayında tutub durmalıdır, 1 yaşında, yaş yarımına qədər uşaq yeriməyə başlayır və bütün bu kriteriyalar, bütün bu sadaladığım əlamətlər uşaqlarda ləngiməyə başlayır. Yəni, vaxtında oturmur, vaxtında dirəşə bilmirlər və yaxud da uşaqları dik tutan zaman uşaqlar barmaqları ucunda dirəşir. Çünki bunlarda əzələ tonusunun yüksəlməsi çox rast gəlinən bir simptomlardandır və eyni zamanda hərəkətlərində deməli əsmələrin olması, deyək ki, uşaq hər hansı bir əlini bir oyuncağa uzadan zaman əllərində olan tremorun, əsmənin olması, gec yerimələr, bəzən valideynlər gözləyirlər. 2 yaşında uşaq deyək ki, gəzmir, biraz da vaxt gözləyirlər, düşünürlər ki, bu hər hansı bir ləngimədir, deyək ki, hansısa bir qohumunda və yaxud da uşağın valideynlərinin birində bu ləngimə olub. Onlar düşünürlər ki, ola bilər atasına oxşub və yaxud da anasına oxşub. Amma düşünmək lazım deyil. Bu barədə ilk tədbirlər mütləq şəkildə görülməlidir. Serebral iflic müxtəlif formalarda olur. Yəni, ola bilər aşağı ətrafların zədələnməsi ilə müşayiət olunsun. Bir tərəfli hemiplegik forması, 4 ətrafların bir dəfəlik zədələnməsi, yəni tetraplegik forması,
Sonra kinetik forması ola bilər, hansı ki hiperkinetik forma ən ağır formadır. Həm iflicin bir tərəfli olması, eyni zamanda həmən ətraflarda olan əsmələrin olması, bu xəstəliyin fonunda qeyri-iradi hərəkətlərin olması, eyni zamanda bəzən çox ağır hallarda, yəni bu artıq asılıdır uşağın baş beyin toxmasının hansı dərəcədə zədələnməsindən, bu bilavasitə artıq uşaq dünyaya gələndə qansızmaların dərəcəsindən asılıdır. Yəni uşaqlarda bununla yanaşı hərəkət funksiyalarla yanaşı, eyni zamanda qıcı olma tutmalarının da olması artıq bu prosesə qoşulur. Bəli, belə uşaqlar gec gəzir, gec danışır, ümumiyyətlə qavrama qabiliyyətləri olmur, bəzən çox zaman əqli inkişafı geri qalır, nitq geri qalır və bütün bu hallar, deyərdim ki, çox ağır hallardır. Təranə xanım, qısa bir fasilə verək, sonra söhbətimizə davam etdirərik. Bioloji Təbabət Klinikasında fəaliyyət göstərən Genetik Laboratoriya Şöbəsi, insanın bioloji və fizioloji quruluşunun, yaddaşı və daşıyıcısı olan genlərin öyrənilməsi, tədqiqi, analizi və təyini ilə məşğuldur. Dünya genetik elmində tanınmış alim, Türkiyənin Ege Universitetinin professoru Afiq Bərdəli və onun peşəkar tibbi heyəti Azərbaycana genetik diaqnozun və müalicənin yeni üsullarını gətirib. Nefrotik sindrom, revmatizm və səbəbsiz qızdırma genlərini kəşf eləyən, Bərdəli genini patentləşdirən həmyerlimiz professor Afiq Bərdəli və onun Türkiyədən gələn tibbi heyəti Azərbaycanda ilk dəfə olaraq DNT sekans cihazının köməyi ilə Bioloji Təbabət Klinikasında insanın genetik taleyini təyin eləyir. Bu cihazın vasitəsilə doğumdan əvvəl və sonrakı 6000 xəstəliyin genetik diaqnozu müəyyən edilir. Sağlamlığın və xəstəliklərin sirri, insanın genetik məlumat bazası onun 30.000 ədəd genlərindədir. Genetik sirrinizin və bioloji taleyinizin yaddaş tarixçəsi Bioloji Təbabət Klinikasında. Qısa fasilədən sonra söhbətimizə davam etdiririk. Ümumiyyətlə, uşaqlarda baş ağrıları da çox təsadüf olunur. Elə vaxt olur ki, məktəb yaşındadır. Valideyn deyir ki, bu uşaq həmişə şikayət edir ki, bunun başı ağrıyır. Əlbəttə, başı ağrandı, onlar nevroloqa müraciət edirlər. Siz bu barədə nə deyə bilərsiniz? Hansı bunlarda müayinələr aparılmalıdır ki, bu üzvi orqanik xəstəlik var bunda və yaxud da funksional xəstəlikdir? Bu barədə istərdik bir məlumat verərdik. Deməli, bir qədər kiçik yaşlı uşaqlar özlərində olan bəzi halları, yəni ki, istər baş ağrı olsun, istər ürək bulanma olsun, istər görməsində bir zəiflik olsun, onlar öz valideynlərinə çatdıra bilmirlər. Yəni, bu bir qədər kiçik yaşlı uşaqlarda bu uşağın əhval ruhiyyəsindən özünü bir özə verir. Yəni, həmişə aktiv, şən, oynaq olan bir uşaq, bir də görürsünüz ki, hər hansı bir məkana çəkilib, özünə rahat bir yer axtarır, qaranlıq bir məkan axtarır və yaxud da qısaca ona bir müraciət etdikdə belə o səsdən elə bir ki, diskinir, narahat olmağa başlayır, ağlağan olur belə uşaqlar və bütün bu zaman uşaq müayinədən keçməlidir. Lakin bir qədər böyük yaşlı uşaqlar, artıq məktəb yaşında olan uşaqlar, onlar başlarında olan ağrını ümumiyyətlə, hətta ağrının lokalizasiyasını belə tam dəqiqliklə həkimə şəxsən özləri deyə bilirlər. Yəni, baş ağrılar ümumiyyətlə, bəli, çox tez-tez rast gəlinən hallardır. Olur uşaqlarda miqren tutmalı baş ağrılar və eyni zamanda gərginlik tipli baş ağrıları. Miqren tutmalı baş ağrılar zamanı uşaqlar ola bilər ki, ayda bir dəfə bu baş ağrı tutmaları olsun, özünə ürək bulanma, qusma ilə müşahidə edir və artıq uşaq, deməli, hər hansı bir ağrı kəsici preparat mı deyim və yaxud da hər hansı bir sakit məkan tapdıqdan sonra bir qədər sakitləşir, dərin yuxuya gedir və ola bilər bir neçə aydan sonra bu hal bir də təkrarlansın. Gərginlik baş ağrıları isə adından bəlli olduğu kimi gərginlik baş ağrısı uşaqda olan fizioloji yüklənmənin, yəni eyni zamanda deyək ki, hər hansı bir məşğələlərə gedirlər uşaqlar və yaxud da hər hansı bir idman növü ilə məşğul olur və bu zaman uşaqlarda gərginlik baş ağrıları yaranmağa başlayır. Və bu, daha tez-tez rast gəlinən hallardır. Elə vaxt olur ki, valideyn həqiqətən uşağı bir növ fiziki yüklənir, əqli cəhətdən də bunları çox mənfi təsir göstərir. Niyə görə? Məsələn, kiçik yaşlıdır, məktəbdə oxuyur uşaq. Bunları görürsən ki, müəyyən musiqiyə göndərirlər, idmana göndərirlər, müəyyən dil hazırlığının üçün gedir və uşaq fiziki olaraq bunu çatışdıra bilmir. Belə olan vəziyyətdə
Ümumiyyətlə, xroniki gərginlik baş ağrıları çox təsadüf olunur. Elədir. Bəzən baş ağrıları təkcə deməli, fiziki yükləmədən deyil, bir çox somatik xəstəliklər, qurt xəstəlikləri fonunda da yarana bilər. Ona görə də yenə də valideyn bizə geniş bu barədə məlumat verir və yaxud da bəzən valideyn məlumatsızdır bu haqda və biz əgər uşaqda hər hansı bir baş ağrı varsa, bu daxili xəstəliklərin fonunda da yarana bilər. Ümumiyyətlə, bioloji təbabət klinikasında, bioloji tənzimləyici terapiyada siz bilirsiniz ki, həmişə həkim, istər nevroloq olsun, istər pediatr, terapi, ümumiyyətlə, bunlar həmişə səbəbi axtarırlar. Yəni, səbəb tapılmasa onların müalicəsi mümkün deyil. Xüsusilə uşaqlarda, ümumiyyətlə, laf, böyüklərdə də eyni ilə baş ağrıları olanda hökmən deyil ki, o uşağın başın kompüteri salmaq lazımdır, MRT eləmək lazımdır. Birinci növbədə aydınlaşdırmaq lazımdır ki, bu uşaqda somatik xəstəlik varmı? İlk öncə biz həmişə soruşuruq ki, mədə bağırsaq sistemində necə? Dəyişiklik varmı? Qəbizlik varmı? Çünki bəzi hallarda valideynlər buna əhəmiyyət vermirlər və soruşanda da deyir ki, hər şey normaldir. Əgər uşaq 2 gündən bir, 3 gündən bir onda defekasiya axtı olursa, əlbəttə bu qəbizlikdir. Və bu da bilirik ki, intoksikasiya səbəb olur. Və uşaqlar da, ümumiyyətlə, uşaqların da sinir sistemi buna qarşı çox həssasdır. Yəni, birinci növbədə bu baş ağrı olduqda biz somatik xəstəliyin olub-olmamasını, ikinci növbədə uşaqlarda bu saat qurd xəstəliyi çox yazılır. Qurdun olub-olmamasını, müəyyən allergik xəstəliklərin olub-olmamasını, bu barədə biz bunları araşdırırıq. Siz ümumiyyətlə dediniz müəyyən xəstəliklər barədə, mən istərdim, deyirsiniz, bu miyopatiya barədə, yəni progressiv əzələ distrofiyası barədə. Bu da uşaqlarda təsadüf olunur. Bəli, irsi xəstəlikdir. Ancaq elə vaxt olur ki, bunlar gecikmiş formada nevroloq müraciət edirlər. Yəni, buna diqqət yetirmirlər valideynlər. Xüsusilə, uşaqlar oturmuş vəziyyətdə, ayağa durduqda çətinlik çəkirsə və yaxud da yeridikdə çətinliyi olursa, elə vaxt olur valideyn buna əhəmiyyət vermir. Deyir ki, bu keçib gedər. Yəni, belə əlamətlər olduqda valideynlər vaxtında nevroloqa müraciət eləmək lazımdır ki, heç olmasa bu xəstəliklərin qarşısı alınsın. Ümumiyyətlə, uşaqlarda irsi xəstəliklər, deyərdim ki, çox təəssüf ki, son vaxtlar rast gəlinir. Yəni, valideyn özü, irsi xəstəliyin olub-olmamasını hər şeydən əvvəl bilməlidir. Bəzi valideynlər buna əhəmiyyət vermirlər, düşünürlər, görəsən ailədə və yaxud da nəsildə və yaxud da ata tərəfdə bu xəstəlik var və yaxud da ana tərəfdə bu xəstəlik var, yoxdur. Bəzən bunu gizlədirlər. Lakin müayinə zamanı artıq həm də uşaqların artıq davranışında mı deyim, uşağın hərəkətlərində olan məhdudiyyət bunu üzə çıxarmağa başlayır. Deyək ki, 7 yaşında uşaq tam normal şəkildə pilləkanı qalxa bilmir, 2 pilləkan qalxdıqdan sonra yorulur, ayaqlarını dizlərinin üstünə qoya-qoya qalxır və yaxud da uzandığı yerdən mütləq kömək gözləyir ki, anası gəlsin, onu qaldırsın və bütün bunlar zamanı mütləq valideyn həyəcanlanmalıdır. Yəni, mütləq şəkildə uşağı nevroloqa göstərməlidir. Ya nevroloqa göstərməsə belə deyək ki, bilmir bu xəstəliyi hansı istiqamətdə, hansı həkimlər məşğul. Ən azından bir həkimlə məsləhət alıb bu uşağın hansı istiqamətdə yönəlməsi barədə təbii ki, məlumatlanmalıdır. Və belə uşaqlar, söylədiyim kimi, tez yorulurlar. Hətta yazı yazan zaman əlləri yorulur, fasilələr edirlər, oturduqları yerdən durmaq istəmirlər. Bir qədər hündürlüyə çatdıqda qorxurlar, bilirlər ki, onların o qüvvəsi gücü yoxdur oradan düşməyə və köməyə ehtiyacları olur belə uşaqların. Belə uşaqları təbii ki, differensiasiya etmək lazımdır digər xəstəliklərdən. Hər uşaqda artıq irsi xəstəlik var deyə bunun möhürünü qoymaq da olmaz. Bunun üçün xüsusi müayinə metodları vardır ki, hansı ki, ətraflı şəkildə yenə də birinci növbədə bizim köməyimizə anamnez gəlir. Və instrumental müayinə, vizual olaraq həkim artıq uşağın istər döş qəfəsində, onurğa sütununda, kürək sümüklərində, ətraf əzələlərində olan dəyişikliklərə mütləq fikir verməlidir. Və elektromiografiya deyilən bir müayinə metodu vardır, hansı ki bizim klinikamızda çox geniş tətbiq olunur belə xəstəlikləri yəni üzə çıxarmaqdan ötürü. Və bu müayinə bizim demək olar ki, köməyimizə gəlir. Və bu müayinənin nəticəsi, əgər eyni zamanda həm klinik, həm anamnez, eyni zamanda aparılan müayinə üst-üstə düşərsə artıq bəli, bu diaqnoz qoyulur. Bəli, o müayinə dəqiqləşdirir ki, burada əzələ sistemində olan xəstəlikdir və yaxud da periferik sinir sistemin xəstəlikdir, polinevritlərlə əlaqədar olaraq. Yəni, dediyiniz doğrudur, elektromiografik müayinələr dəqiqləşdirir. Rəna xanım, söhbətimizin bu yerində klinikadan bir sujet var, ona baxaq.
Elektromiografik müayinə metodu periferik sinir sistemi xəstəliklərinin müayinəsi metodudur. Əgər xəstədə əlində, ayağında əzələ ağrıları, əzələlərin arıqlaması, hissiyat pozğunluqları, keyimə hissi, gizildəmə hissi varsa, bundan əlavə xəstənin üz nahiyəsində müəyyən asimetriya hiss olunursa, xəstədə əzələ ağrıları varsa, əzələ səyirməsi varsa, bu halda həmin əlamətlərin hansı xəstəliyin nəticəsində meydana çıxmasını aydınlaşdırmaq üçün elektromiografiya üsulundan istifadə edirik. Elektromiografiya metodu iki üsulla aparılır. İğneli və stimulyasyon metodla. Stimulyasyon metodla aparıldıqda biz sinir boyunca müayinəmizi apararaq sinirin hansı nahiyyədə zədələnməsini, bu zədələnmənin hansı tipdə olmasını və prosesin nə dərəcədə agresiv getməsini müəyyənləşdirə bilirik. İğneli elektromiografik müayinə metodu ilə isə biz əzəllərdə və onurğanın ön buynuzunda olan xəstəliklər haqqında informasiya da ala bilirik. Eyni zamanda biz müalicə dövründə də bu elektromiografik müayinə metodunu apara bilərik, müalicədən əvvəl və müalicədən sonra. Bu, bizə müalicənin nə dərəcədə effektivliyi olması haqqında informasiya verə bilər. Qeyd etmək istəyirəm ki, bu metodun aparılmasına heç bir əks göstəriş yoxdur. Yəni, həm hamilə xanımlarımızda, həm yaşlı insanlarda, həm uşaqlarda bu metod aparıla bilər. Sujetə baxdıq, indi söhbətimizi davam etdiririk. Tərəm xan, bir də ümumiyyətlə çox təsadüf olunur, valideynlər uşaqlarını nevroloqa gətirirlər. Yəni, bunlarda xüsusilə məktəb yaşı dövründə uşaqlarda tiklər əmələ gəlir. Yəni, qeyri-iradi olaraq onlar çiyinlərini, başını, boynunu hərəkət etdirirlər, qeyri, özlərinin aslı olmayaraq və yaxud da gözlərini qırpırlar. Bu barədə siz... Yəni, bunlar funksional xarakteri ola bilər, bunlar reumatik mənşəli ola bilər. Yəni, bu barədə istərdim siz məlumat verəm. Ümumiyyətlə, uşaqlarda tiklər çox zaman məktəb yaşlı uşaqlarda bu yaranır. Bəzən uşaqlarda olan yüklənmənin təsirindən, stres faktorlarından, deyək ki, uşaq oyuncaqlarından ayrılıb artıq məktəb həyatı başlayıb və yaxud da ətrafında olan insanların bir qədər fərqli olmasından uşaqlarda tiklər yarana bilər. Bu, bəzən funksional xarakter daşır. Bəzi uşaqlarda, əgər somatik xəstəliklərin fonunda, əgər reumatizma xəstəliyi vardırsa və bu artıq reumatizm xəstəliyinin bir ağırlaşması kimi özünü biruzə verər. Uşaqların da tiklər, əsasən valideynlər nəyə fikir verməlidir? Tez-tez göz qırpmalar, qaşların oynatması, sonra çiynəmə hərəkətləri, ağızların dodaqlarının önə doğru hərəkətləri, dodaqlarını bir-birinə sıxıb ağız bucağını əyməsi və yaxud da əllərində olan qeyri-iradi hərəkətlər. Bütün bunlara valideyn çox diqqət yetirməlidir və bu, yəni tibbi dildə söylədiyimiz kimi tik adlanır. Və tik bir xəstəlik kimi deyil, əslində bir simptom kimi biz bunu qiymətləndiririk. Lakin bünövrəsini axtarıb, yəni mənbəyini tapdıqdan sonra o istiqamətdə müalicə tədbirləri görünür. Ümumiyyətlə, nevroloji xəstəliklərdə, uşaq nevrologiyasında siz hansı müayinələri müraciət edirsiniz, onlara üstünlük verirsiniz. Hansı müayinələr ümumiyyətlə aparılır? Düzdür, bizim klinikada genetik xəstəlikləri dəqiq müayinə edib, onun diaqnostikası asandır, yəni laboratoriya var bizdə bu barədə. Ümumiyyətlə götürəndə uşaq nevrologiyası. Ümumiyyətlə, uşaqları müayinə etməkdən ötürü biz əsasən yaş kriteriyalarına üstünlük veririk. Əgər bir yaşa qədər olan uşaqlar arasında hər hansı bir nevroloji problemlər vardırsa, söylədiyimiz kimi, yəni yuxu pozğunluğu, hərəkətlərində olan məhdudiyyət, qidalamanın zəifliyi, rəngin avazması, qıcolma tutmaları, və bütün bu hallarda ilk öncə bizə imkan verir neyrosinoqrafik müayinə. Neyrosinoqrafiya vasitəsilə biz uşağın beynində olan struktur dəyişikliklərinin olub-olmamasına, mədəciklərin deməli, simmetrik olub-olmamasına, hipertenziyanın olmasına və yaxud da vardır, yoxdur. Yəni, deməli, beyin toxumasının strukturuna, yəni ki, mükəmməl şəkildə bizə bu haqda məlumat verilir və... Yəni, orada morfoloji dəyişikliyin olub-olmaması. Bəli. Eyni zamanda doplergrafik metod vasitəsilə beyin damarlarında, əgər hər hansı bir ləngimə mi deyim və yaxud da bir sürətin venoz durğunluq və yaxud da damarlarda olan, deməli, venalarda olan qanın sürətinin artması və ya azalması vardırsa, bütün bu haqda geniş məlumat alırıq. Və bir qədər böyük uşaqlarında
uşaqlarda, əgər artıq böyük əmgək bağlanıb, artıq bu müayinəni aparmaq bizə çətinlik törədir. Yəni 2-3-4 yaşında olan uşaqlar arasında görürsünüz ki, söylədiyimiz kimi baş ağrıları vardır, yaddaş pozunluğu və yaxud da qıcolma tutmaları olur. Bu halda biz elektroensefaloqramadan geniş istifadə edirik. Daha ağır hallarda, əgər şübhəmiz vardırsa, hər hansı bir həcmli proseslərə və yaxud da ki, deyək ki, mikrosefal başdır və yaxud da əksinə başın ölçüsü uşağın yaşına uyğun gəlmirsə, həddindən artıq böyümə deməli, sürətlə gedirsə, təbii ki, kompüter tomoqramadan biz geniş istifadə edirik. İrsi xəstəliklərə gəldikdə, bu xəstəlikləri yenə də müayinə etmək üçün əzələ sistemini, yəni sinir sistemini müayinə etməkdən ötürü elektromiografiyadan istifadə edirik və eyni zamanda klinikamızda çox geniş, böyük bir afgen laboratoriya deməli, fəaliyyət göstərir və bu laboratoriya vasitəsilə genetik xəstəliklərin diaqnozu qoymaq üçün bizə çox lazımı deməli, köməklik göstərirlər. Yaxşı, bu xəstəliklər ümumiyyətlə çoxdur, həqiqətən, nevroloji xəstəliklər, uşaqlarda, istər də böyüklərdə. Ancaq burada müalicə prinsipi tamamilə başqa yanaşmadır, bioloji tənzimləyici terapiyada. Siz bu xəstəliklərin tutaq diaqnostikasını müəyyən elədiniz, hansı prinsip əsaslarını təyin edirsiniz, onun mahiyyəti nədir? Yəni, akademik təbabətdən fərqli olaraq, bioloji tənzimləyici terapiya. Ümumiyyətlə, bioloji tənzimləyici terapiya dedikdə, istəyir böyüklərdə, istəyir uşaqlarda bu müalicə prinsipi sanki bir yaşıl ağaca bənziyir. Yəni, bildiyimiz kimi ağacın deyəm, budaqları, yarpaqları onun bir çətir hissəsini əhatə edirsə, onun torpağın altında qalan hissəsi onun kökləridir. Biz xəstəliyin görünən tərəflərini görürük və bu zaman bir xəstəyə bir onun xəstəliyinə bir məfhum kimi baxırıq. Yəni əgər o torpağın altında qalan hissə deyək ki, onun köklərdir. Kökünü araşdırdıqdan sonra, yəni kökündə duran səbəblər nədir? Deyək ki, körpə hər hansı bir ağır travma ilə və yaxud da hər hansı bir ağır nevroloji problemlə dünyaya gəlib. Söylədiyimiz kimi, anamnez toplanılır, uşaqda olan problemlər aşkara çıxarılır və deyək ki, anada hər hansı bir bətin daxili infeksiyalar vardır. Təbii ki, bu özünü iz qoymadan körpədən keçmir və ilk öncə biz, əgər ana xüsusən süd verirsə körpəsinə və eyni zamanda körpədə olan bu hallar, yəni yenə də dərinin avazması, dərinin mərmərvari olması artıq uşağın hipoksik halını göstərir. Və biz bu zaman orqanizmdə olan toksinləri, yəni anadan körpəyə ötürülmüş toksinləri ilk öncə uşaqdan bunu mütləq şəkildə təmizləməliyik. Buna biz bioloji tənzimləyici terapiya vasitəsilə ancaq nail ola bilirik və bu detoksikasiya adlanır. Və bu uşaqlarda ümumiyyətlə biz çalışırıq ki, ağrısız şəkildə aparılsın, müalicə və qısa müddətli aparılsın. Nə qədər müalicə erkən başlanılırsa, bir o qədər onun ağırlaşmasının qarşısını ala bilirik. Detoksikasiya aparmaqla orqanizmdə olan toksinləri qovuruq. Və yaxud da doğum evində və yaxud da çıxdıqdan sonra artıq evdə, ailədə sarılıq əlamətləri davamlı şəkildə gedirsə, yenə də bilirubinin toksiki təsirindən mərkəzi sinir sistemi zədələnə bilər və o yüzdən deməli, gepatoprotektorlardan, eyni zamanda detoks terapiyasını aparmaqla orqanizmdə olan lazımsız maddələri xaric etmiş oluruq. Artıq hər hansı bir orqanik dəyişikliyi varsa, bunun üçün bizə kömək edir bizim deməli, qomeopatik preparatlar, hansı ki, bu preparatlar vasitəsilə deyək ki, beyin toxuması zədələnibsə, beyin üçün lazım olan preparatlar, əgər beyinə təsir edən toksin bağırsaqdadırsa, bağırsağa təsir edən preparatlar, əgər qaraciyər öz funksiyasını deyək ki, itiribsə və bu zaman qaraciyərin toksinlərini xaric etmək üçün olan seçim preparatlar vardır ki, hansı ki, bu preparatlar vasitəsilə bu problemləri aradan götürürük. Təranə xanım, qısa bir fasilə verək, sonra söhbətimizə davam etdirərik. Fevral ayının 13-dən 17-sinə kimi Bioloji Təbabət Klinikasında Alman mütəxəssisi, vertebroloq, osteopat, doktor Gerhard Reis'in iştirakı ilə vertebral ağrı, radikulit, skalyoz, kifoz, osteoxondroz, fəqərə arası disk yırtığı kimi onurğa sütunu xəstəlikləri üzrə xəstə qəbulu keçiriləcək. Qısa fasilədən sonra söhbətimizə davam etdiririk. Uşaqlarda ümumiyyətlə uşaq orqanizm çox həssas olduğu üçün
akademik təbabət istifadə olunan bu dərman preparatları, istər antibiyotikləri olsun, istər başqa qrupa aid dərman preparatları olsun, o farmakoloji dozada verilir. Bəli. Yəni uşağın çəkisinə uyğun olaraq, yaşına uyğun olaraq farmakoloji dozada verilir. Bəli. Yəni o müəyyən bir doza bir müddət tutaq elə vaxt olur xəstəliyin ağırlıq dərəcəsindən asılı olaraq həftələr, bəzi aylarla o dərman preparatı qəbul etdikdə bu uşaqlara ümumiyyətlə toksiki təsir göstərir. Bəli. Ancaq bioloji tənzimləyici terapiyada həmin o farmakoloji doza molekul şəklində kiçik dozada verildiyi üçün uzun müddət qəbul etdikdə də belə o molekul şəklində olan doza farmakoloji doza kimi təsir göstərir. Bax, önəmli cəhətin biri bundan ibarətdir ki, bunlar hətta aylarla bu preparatı qəbul etdikdə orqanizmə mənfi təsir göstərmir. Və ikinci, bu farmakoloji təsir dairəsi bunların böyükdür. Yəni, bu preparatların tərkibində çox komponent olduğu üçün onlar uşaq orqanizmasının bütün sistemlərinə təsir göstərir. Və o pozulmuş funksiyaları bir növ tənzimləyir. Çünki bir dərmanın tərkibində çoxlu komponent var. Bu çox komponentli olması və bir dərmanı biz bir neçəsini veririk axı uşağa. Bəli. Və uşağı qəbul etdikdə onlar bir-birinin təsirini gücləndirirlər. Yəni farmakoloji təsir dairəsi də böyüyür, genişlənir. Və təkcə pozulmuş funksiyanı yox, onu törədən səbəbi də həmin bu bioloji tənzimləyici dərman preparatları orqanizmdə onu da tənzimləyir. Yəni pozulmuş funksiyanı bərpa edir və onun törədən səbəbi də aradan qaldırır. Yəni ona görə də bu bioloji tənzimləyici terapiyanın çox böyük əhəmiyyəti var və bu orqanizmə ziyan vurmadan aparılan müalicədir. Xüsusilə uşaqlara çox müsbət təsir göstərir. Həm maddi cəhətdən də sərfəlidir, çünki kiçik dozalarda bu uşaqlara təsir göstərir və qısa müddətdə uşaqlarda o pozulmuş funksiyalar bərpa olur. Ümumiyyətlə, bioloji tənzimləyici terapiyada biz xəstəliyi niyə nəzərdə tuturuq? Yəni, tənzimləmə prosesi pozulur. Deməli, orqanizm özünün müdafiə və tənzimləmə mexanizması var. Həmin dərman preparatlarını biz qəbul etməklə, xəstələrə verməklə o pozulmuş funksiyanı bərpa edirik. Rəna xanım, söhbətimizin bu yerində klinikadan bir sujet var. Ona baxaq. Bax, Elif, hara qayıtdın? Əlinlə tut, ay, sağ ol. Bioloji təbabət fərqli düşünür. Fərqli düşünmək isə fərqli olmaq deməkdir. Bioloji təbabət klinikasının həkimləri akademik təbabətdə əldə etdikləri bilikləri və bioloji təbabətdə olan yenilikləri öz təcrübələrində effektiv şəkildə tətbiq edirlər. Bioloji təbabətə əsasən insan orqanizmi özünü tənzimləmə imkanlarına malik olan vahid biosistemdir. Bioloji təbabət xroniki xəstəliklərin müalicəsində insanın öz-özünü tənzimləmə, müdafiə, sağaltma qabiliyyətini bərpa edir və xəstənin fərdi xüsusiyyətləri əsas götürülür. Bu səbəbdən də bioloji təbabət xəstəliyi deyil, xəstəni müalicə edir. Bioloji təbabətdə müalicə üçün istifadə olunan dərman preparatlarının heç bir əlavə təsiri yoxdur. Çünki onların miqdarı insan orqanizmində olan bioloji prosesləri idarə edən bioloji maddələrin miqdarındadır. Sujetə baxdıq, indi söhbətimizi davam etdiririk. Deməli, uşaq nevrologiyasında bəzi xəstəliklərdə ağırlaşmalar olur. Siz yəqin ki, burada reabilitasiya tədbirləri aparırsınız belə uşaqlarda. Ümumiyyətlə, ağırlaşmaları müalicə etməkdən ötürü, təbii ki, medikamentoz müalicədən əlavə biz reabilitasiya tədbirləri görürük. Bunun üçün bizim bioloji təbabət klinikasında reabilitasiya şöbəmiz vardır, hansı ki, bu işlə reabilitologlar məşğul olurlar və reabilitasiya mütləq şəkildə vaxtında və fasiləli şəkildə aparılmalıdır. Əgər uşaq serebral iflici kimi ağır bir xəstəlikdən və yaxud da miastiniya dediyimiz irsi xəstəlikdən əziyyət çəkirsə, vaxtında aparılan reabilitasiya tədbirləri müalicənin progressivləşməsinin qarşısını alır. Deməli, bu reabilitasiyanı aparmaq üçün ümumiyyətlə müəyyən vaxt lazımdır, vaxt tələb olunur. Yəni, elə valideynlər hesab edir ki, 10 gün, 15 gün müddətində bu reabilitasiya olunsa, xəstənin, uşağın vəziyyəti yaxşılaşar. Əlbəttə, reabilitasiya üçün uzun müddətli vaxt lazımdır. Xəstəliyin ağırlıq dərəcəsindən asılı olaraq reabilitasiya... Uşaq serebral iflicidir, bunun ətraflarında hərəkət pozğunluğu var, əzələlərində tonusunda dəyişikliyi var. Yəni, bu bir neçə kurs
aparılmalıdır ki, yəni vaxt tələb olunur ki, rehabilitasiya üçün uşağın vəziyyətində yaxşılaşma olsun. Heç olmasa, tam sağalmasa da bu uşaqlarda hərəkət bərpa olunsun, özü-özünə xidmət eləyə bilsin. Əlbəttə, bu çox önəmlidir. Təbii ki, ağırlıq dərəcəsindən asılı olaraq rehabilitasiya tədbirləri həm rehabilitolog, həm nevroloq tərəfindən məsləhət görülür. Elə xəstələrimiz var ki, onlar ildə 4 dəfə rehabilitasiya keçməlidir. Elə xəstələrimiz var, onlara ildə 2 dəfə keçmək kifayət edir. Artıq müalicəni səliqə ilə aparan valideynlər bilirlər ki, bunları vaxtı-vaxtında etməklə onlar öz vaxtlarını udmuş olurlar. Bəzi uşaqlar ildə 1 dəfə də rehabilitasiya keçsə, bu ona kifayət edir. Sonunda əsas məqsədimiz odur ki, uşaqlarımız vaxtında yerisin, vaxtında otursun, bütün bu funksiyalar gecikməsin. Çünki uşaqlar böyüyür, onlar da yaşlılar ki, məktəbə getmək istəyir və bəzən bu müddətin uzanması uşaqlarda psixoloji faktorlara gətirib çıxara bilir. Görürsünüz ki, belə uşaqlar psixologiyası pozulur, çox əsəbi olurlar, onlar da yaşlılar kimi həyatda deyək ki, futbol oynamaq istəyir və yaxud da oyuncaqları ilə oynamaq istəyir və bütün bu məhdudiyyətlik uşaqlarda sinir sistemin daha da kök salıb, daha da ağır nəticələnməsinə gətirib çıxara bilər. Ümumiyyətlə, valideynlər diqqətli olmalıdır. Hiss eləyəndə ki, onların uşaqlarında müəyyən bir dəyişiklik var, ona diqqətdən qaçırmamalıdır. Vaxtında nevroloqa müraciət etməlidir ki, yəni qeyri-adi əgər bunlarda dəyişikliklər varsa, vaxtında aşkar olunmalıdır. Sağlamlıq hər zaman diqqət tələb edən məfhum, tibb elmi isə daima inkişaf edən bir sahədir. Bu faktı nəzərə alan Bioloji Təbabət Klinikasının həkim heyəti də davamlı fikir mübadiləsi və qarşılıqlı əməkdaşlıq aparır. Hər həftənin çərşənbə və şənbə günləri Bioloji Təbabət Klinikasının Bakıdan olan həkim heyəti klinikanın Göyçə filialında regionun yerli sakinlərini qəbul edir. Verilişimiz sona yaxınlaşır. Tərana xanım, studiya gəldiyinizə görə, maraqlı söhbətə görə sizə təşəkkür edirəm. Tamaşaçılarımızla sağollaşırıq. Hörmətli tamaşaçılar, əgər sizin özünüzdə və övladınızda problem olursa, peşəkar həkimlərə müraciət edin. Bioloji tənzimləyici terapiya, bioloji təbabət sizin və övladlarınızın sağlamlığına zəmanət verir. Sağ olun, salamat qalın.